Mən ölkəmi çox sevirəm. Nəyini sevirəm bilirsiniz? Bir-birinin içinə girmiş o binalarını sevirəm. Yağış yağarkən səkilərdə düzülmüş daşlarla bütün suyu adamın üstünə fışqırdır. Mən o daşları sevirəm. Elə kimi islanmalı da sevirəm. Sırada gözləyərkən hər kəsin haqqına girib növbəsini zəbt edən adam var ha. Mən o adamı sevirəm. Adam səmimidir. Yəni adam heç kimə mədəniyyət göstərmir. Adam tələsir, özünü soxuşdurur bu qədər. Mən də o adamı sevirəm. Sevirəm. Mən bu ölkəyə aid hər şeyə aşiqəm. Niyə bilirsiniz? Çünki mən bu ölkəyə aid hər şeyə pərəstiş edirəm. Siz heç uşağınızın əlindən tutub qız qalasına aparmışsınız? Bu qalanı necə düzəldiblər deyə fikirləşmişsiniz? Və ya şəhidlər xiyabanı ziyarət aparmışsınız? Fəxri xiyabanı necə? Mən getdim. Ağzım açıq qaldı. Bu ölkədə yaşadığım üçün şükür etdim. Mən ölkənin hər kvadrat santimetrinə aşiqəm. Sevirəm ölkəmi. Sevirəm. Bu ölkənin düşməni niyə çoxdur, bilirsiniz? Çünki çox gözəldir. Mən görsəm, mən də düşmən olaram. Qısqanarsan, qısqanarsan. Necə qısqanmaya bilərsən? Qazın iyinin hardan gəldiyini yoxlamaq üçün kibrit yandıran adamı sən necə qısqanmaya bilərsən? Başa düşmürəm. Mən ölkəmi çox sevirəm. Bu qədər.